5 mart bədən tərbiyəsi və idman günü münasibəti ilə Göygöl rayonunda müxtəlif idman növləri üzrə yeniyetmələr arasında açıq birincilik keçirilib. 100-dən çox idmançı cross yarışında qüvvəsini sınayıb, 3 kilometr məsafəni ən tez qat edən 3 idmançı mükafata layiq görülüb. Ardından rayon idmançıları ilə gənclər mərkəzində keçirilən görüşdə Göygöldə mütəmadi olaraq idmanla məşğul olan 3450 idmançı ötən il yerli və beynəlxalq yarışlarda 23 qızıl olmaqla 81 medal qazanıblar. Voleybol üzrə Avropa çempionatının qrup mərhələsinin oyunlarını Göygöldə keçirilməsi yerli gənclərin bu idman növünə marağını artırıb. Tədbirdə yarışlarda uğur qazanan idmançılar fəxri fərman və qiymətli xatirə hədiyələri ilə mükafatlandırılıblar. Samuqda keçirilən tədbirdə də tədbirin nəticə verən bir qrup idmançısı rayon icra hakimiyyəti tərəfindən diplom, medal və həvəsləndirici mükafatlara layiq görülüb. Ötən il müxtəlif respublika yarışlarında samuqlu idmançılar 32 qızıl, 25 gümüş və 22 bürünc medal qazanıb. Rayonun müxtəlif idman qruplarında 900-ə yaxın yeniyetmə müxtəlif idman növləri ilə məşğul olur. Samuqda Olimpiya idman kompleksinin inşası səbirsizliklə gözləyən gənclər hazırda mövcud məktəblərin idman zallarından yararlanırlar. Bədən tərbiyəsi və idman günü münasibəti ilə cüdo, şahmat və tenis üzrə açıq rayon birinciliklərində 100-dən çox idmançı mübarizə aparıb.